Hazreti İmam Hüseyin ki çıxdı ya Məkkədən. Gəlirdi Kərbəlaya gəlin. Məsləhətlər ki verirdilər ağaya. Dedilər ki sən gedirsən. Orada səni öldürəcəklər. Sanki elə deyirdilər ki imam bilmir. İmam əvvəldən bilirdi nə var nə yox. Orada bir cümlə işlədir. Deyir ki mən görürəm necə bədənim tikə tikə olub səpələnib. Və orada olan canavarlar, qurtlar necə mənim tikələrimi yiyirlər. Belə bir cümlə işlədib. Özü yerin adını da deyir. Fulan yerdən fulan yerə qədər. O yerin də adı var. Öz məqtəlindən hürrün düşdüyü yerə qədərdir. Deyir, orada görürəm ki, bədənim tikə tikə yerdədir. Qurtlar necə gəliblər, hücum çəkiblər, inirlər. O ətləri yiyirlər. Alimlərdən biri deyirdi ki, axı İmam Hüseyn ağanın ki, belə deyək də başını bədəndən ayırdılar. Bədən qalmışdı axı. Tikə tikələməmişdilər axı. İmam nə məndə deyir? Mənim tikələrim səpələnib. İmam orada olan fərdlər ki vardı səhabələr, hamısını öz bədəninin bir tikəsi bilirdi. Onlar mənimdilər. Onlar daha özlərini qoyublar bütün şəxsam. Gəliblər mən olublar. Mənim bir tikəmdilər. Bir dənə ziyarətə aşırılan bir söz deyim sizə. Ziyarətə aşırılı bir cümlə var. Allah qanımı almağı mənə nəsib elə. Qanımı yedi bir İmam Hüseynin qanını. Yəni elə yaşamalısan ki, sənin damarlarında Hüseynin qanı axsın. Onun parası olmalısan. Hüseynin parası olmalısan. Bu çox maraqlıdır.